George Orwell, Filin Öldürülmesi. Kimse giyim kaldırmağa cesaret etmezdi. Ama bir Avropalı kadın bazarda tek başına dolaşsaydı, çox ihtimal birisi ağzındaki beteli çeynəyib onun paltarına tüpürəcəkdi. Polis sabit olarak mən də açıq-aşkar bir hədəf idim və fürsət düşən kimi gözüm çıxdıya salırdılar. Bir dəfə futbol meydançasında qoçaq bir birmalı məni ayağı ilə vurub yıxmış, hakim, başqa bir birmalı görməzdən gəlib üzünü yana çevirmiş. Ətrafda olan kütlə isə iğrenç qəhqəhə qoparmışdı. Bu cür hadisələr dəfələrlə baş verirdi. Gənclərin hər tərəfdə rast gəldiyim istehzalı üzləri, onlar üçün təhlükəsiz məsafədə olduğumda arxamca qışqırdıqları təkirlər sonda əsəblərimə təsir etməyə başladı. Gənc buddist rahiblər isə hamdan betərdilər. Şəhərdə onlardan minlərlə idi və sanki küçələrin tinində dayanıb Avropalıları lağ etməkdən başqa işləri yüzləri yoxdu. Bütün bunlar məni dilxor edir və işimi çətinləşdirirdi. Çünki həmin vaxt artıq imperializmin bir şər olduğu və bu işdə nə qədər tez əl çəksəm o qədər yaxşı olacağı qənaətinə gəlmişdim. Nəzərə olaraq və təbii ki, gizli bütünlüklə bir malların tərəfində onlara zülm edənlərin Britaniyaların isə əleyhinə idim. İcra etdiyim işə gəldikdə isə sözlə ifadə edə bilməyəcək dərəcədə nifrət edirdim bu işə. Bu cür işlərdə imperiyanın çirkli əməllərini daha yaxından görmək olur. Qapısı, qıfıllı, üfünətli, qəfəslərə tıxanmış zavallı dustaqlar. Uzun müddətli məhkumların qorxmuş, boz üzləri, bambuk çubuqları ilə cəzalandırılmışların çapıqla dolu yancaqları, bütün bunlar məni dözülməz bir günah duyğusuna düçar etmişdi. Amma perspektivdə edə biləcəyim bir şey yox idi. Gənc idim, təhsilim zəifdi və şərqdə yaşayan hər ingilisin məhkumu olduğu yalqızlıq içərisində öz problemlərimi düşünməli idim. Hətta Britaniya imperiyasının artıq çökməkdə olduğundan xəbərsiz, bu imperiyanın onun əvəzləyən gənc imperiyalardan daha yaxşı olduğunun isə lap az fərqində idim. Bildiyim yalnız o idi ki, xidmət etdiyim imperiyaya duyduğum nifrətlə işimi mümkünsüz etməyə çalışan o iblis ruhlu balaca vəhşilərə qarşı olan hiddətim, qəzəbim arasında ilişib qalmışam. Beynimin bir yanı ilə Britaniya racını sarsılmaz bir tiranlıq, yorğun insanların iradəsini əbədi olaraq sıxıb əzişdirib bir məngənə olduğunu zənn edir. Digər yanı ilə isə dünyada ən böyük həzzin bir buddist rahibinin qarnına süngü soxmaqdan ibarət olacağını düşünürdüm. Bu cür duyğular imperializmin normal əlavə məhsullarıdır. İstənilən Anglo-Hind məmurundan soruşa bilərsiniz, əgər onları xidmətdən kənar yaxalaya bilsəniz. Bir gün dolayısıyla ibrətamiz sayılacaq bir hadisə baş verdi. Özlüyündə xırda olay idi, amma imperializmin real təbiətinə, dispotik hökumətlərin fəaliyyətinin həqiqi motivlərinə həmişəkindən daha yaxşı nəzər salmağa imkan verdi. Həmin gün səhər tezdən şəhərin o biri ucundakı polis idarəsindən bir inspektor zəng edib bir filin bazarı dağıdıb tökdüyünü söylədi. Zəhmət olmasa, gəlib nəsə bir tədbir görə bilərəmmi? Nə edə biləcəyimi bilmirdim, amma nə baş verdiyini görmək istərdim və poniyə minib yola düşdüm. Silahımı 44 kalibrli köhnə Winchester-i də özümlə götürdüm. Fil öldürmək üçün çox balaca idi, amma onu qorxutmaq üçün silahın səsindən istifadə edə biləcəyimi düşündüm. Yol boyu bir mallar məni saxlayır və fili törətdikləri barədə danışırdılar. Təbii ki, o vəhşi deyil, əhəlləşdirmiş bir fil idi. Sadəcə olaraq, hövrə dövrü gəlmişdi. Hövrə dövrü gələn digər fillər kimi onu da zəncirləyiblərmiş. Amma dünən gecə zəncirini qırıb qaçmışdı. Filin bu vəziyyətində onu idarə edə bilən yeganə insan filin mahautu, fili sürən, fil təlimi məşğul olan şəxs. Onun dalınca qaçmış, ancaq səhv istiqamət götürmüşdü. İndi isə 12 saatlik bir məsafədə idi. Fil isə səhər yenidən şəhərdə peyda olmuşdu. Birma əhalisi silahsız idi. Ona görə də tamamilə köməksiz qalmışdılar. Fil artıq kiminsə bambukundan olan daxmasını dağıtmış, bir inəyi öldürmüş, bir neçə meyvə köşkünə hücum edərək nə varsa basıb yemişdi, həmçinin bələdiyyənin zibil daşıyan arabası ilə rastlaşmış, sürücü kənara tullanıb qaçmaq istəyəndə onu yaxalamış
və vəhşicəsinə əzişdirmişdir. Birmalı inspektor və bir neçə Hind konstebli Firi gördükləri yerdə dayanıb məni gözləyirdilər. Bura kasıb bir məhəllə, yamac boyu düzülmüş, palma yarpaqları ilə örtülü baxımsız bambuk daxmalardan ibarət bir labirint idi. Xatırlayıram, yağış mövsümünün əvvəllərinə rast gələn buludlu, bürkülü bir səhər vardı. Filin hara getdiyini dəqiqləşdirmək üçün insanları sorğu-sual etməyə başladıq. Amma həmişəyi kimi yenə də dəqiq məlumat ala bilmədik. Bu, şərqdə dəyişməz bir haldır. Hekayə uzaqdan kifayət qədər aydın görünür. Amma səhnəyə doğru yaxınlaşdıqca tutqunlaşır. Bəziləri deyirdi, fil bu istiqamətə gedib. Bəziləri deyirdi ki, yox, o bir istiqamətdə. Bəziləri də ümumiyyətlə, hər hansı fil haqqında eşitmədiklərini söyləyirdi. Çox da uzaq olmayan bir məsafədən, çığırtı səsləri eşidənə qədər bütün bu əhvalatın uydurma olduğunu qənaətinə gəlmişdim. Kimsə yüksəkdən, ay uşaq, uzaqlaş buradan, dərhal uzaqlaşın, deyə qışqırır və qoca bir qadın əlinə çubuq daxmanın yanına çıxaraq çılpaq uşaq dəstəsini qəddarcasına qamçılayırdı. Daha bir neçə qadın da onun dalınca gəlir, dilləri ilə müxtəlif səslə çıxararaq bağırışırdılar. Açıq aydın görünürdü ki, uşaqların görmələ olduğu neysə baş verib. Daxmanın ətrafına dolandım və ölü bir bədənin palçığın içinə sərildiyini gördüm. O bir hindli idi. Qara dərili dravyalı. Hindistanda xüsusi dil qrupuna aid olan xalq. Demək olar ki, çılpaq, bir hambal təzəcə ölmüşdü. İnsanlar söylədilər ki, fil daxmanın yanından qəfil onun üstünə cummuş, xortulumu ilə yapışmış, ayağını kürəyinə basmış və onu yerə batırmışdı. Yağış mövsümü olduğundan torpaq yumşaqdı. Adamın sifəti yerdə 1 fut dərinliyində və bir neçə yard uzunluğunda xəndək qazmışdı. Qolları yanlara açılmış və başı kəskin bürülmüş halda qarnı üzərinə uzanmaqdaydı. Üzü palçıqla örtülmüş, gözləri bərəlmişdi, ağaran dişləri isə dəhşətli bir istirabı ifadə edirdi. Nəhəng heyvan ayağının sürtünməsi nəticəsində adamın belindəki dəri dovşan dərisi kimi soyulmuşdur. Ölünü görən kimi yaxınlıqda yaşayan bir dostun evinə fil silahını götürülməsi üçün çapar göndərdim. Ponnidə artıq geri göndərmişdim. Heyvanın qorxudan dəli olmasını və filin qoxusunu alan kimi məni belindən tullamasını istəmirdim. Çapar bir neçə dəqiqədən sonra silah və 5 dənə patronla qayıdıb gəldi. Bu arada bir neçə birmalı filin aşağıda, bir neçə 100 yardlıq məsafədəki çətlik sahələrində olduğunu söylədi. Mən irəliyə doğru getməyə başladıqda, demək olar ki, məhəllənin bütün əhalisi dəstə ilə evlərindən çıxıb mənim ardımca gəldi. Əlimdəki silahı görmüşdülər. Fili gülləyəcəyim deyə həyəcanla qışqırırdılar. Evlərini dağıdarkən fil onlara maraqlı gəlməmişdi. Amma indi vəziyyət fərqli idi. Fil öldürüləcəkdir. Bu, onlar üçün kiçik bir əyləncə çevrilmişdi. İngilislərdən ibarət kütlə də bu cür hərəkət edərdi yəqin. Bundan əlavə, filin ətinə də göz dikmişdilər. Bu da məni əsəbləşdirirdi. Fili öldürmək niyyətində deyildim. Silahı yalnız zərri halda özümü müdafiə üçün gətirtmişdim. Həm də insanın arxasınca kütlənin gəlməsi həmişə onun əsəblərinə toxunur. Təpə ilə üzü aşağı adımlayırdım. Kənardan səfək görünürdüm və özüm də özümü səfək kimi hiss edirdim. Çiyinimdə silah və arxamda bir-biri ilə itələşən hər an böyüməkdə olan insan izdihamı. Aşağıda artıq daxmalardan uzaqda çınqıl yol başlayırdı. Ondan sonra isə hələ ki, şumlanmamış, amma ilk yağışlardan sonra islanmış və ara sıra çobud, cod otların bitdiyi 1000 yardlıq palçıqlı çətlik səhələri gəlirdi. Fil yoldan 8 yarı məsafədə dayanmışdır. Sol tərəfini bizə çevirmişdi. İzdihamın yaxınlaşmasını zərrə qədər də hiss etmədi. Yerdən dəstə ilə ot çıxarır, onları təmizləmək üçün dizlərinə çırpır, sonra da ağzına soxurdu. Yolda dayanmışdım. Fili görəndə dəqiq anladım ki, onu öldürməyimə gərək yoxdur. İşlək bir fili öldürmək ciddi məsələdir. Bu, nəhəng və bahalı bir maşını dağıtmaq kimi bir şeydir. Və əlbəttə ki, insan bunu
Əgər etməmək mümkündürsə, etməməlidir. Sakitcə yeməklə məşğul olan fil həmin məsafədən bir inək qədər təhlükəsiz görünürdü. O zaman düşünmüşdüm və indi də düşünürəm ki, filin hövrü üçün etdiyi hücumlar artıq geridə qalmışdı. Mahautu qayıdıb onu ram edənə qədər heç kimə zərər vurmadan gəzib dolanacaqdı. Heç mən özüm də onu öldürmək istəmirdim. Yenidən vəhşiləşmədiyinə əmin olmaq üçün biraz onu izləmək və sonra da çıxıb getmək qərarına gəlmişdim. Lakin həmin an ardımca gələn izdihama nəzər saldım. Böyük bir kütlə idi. Ən azı 2000 adam vardı və sayıları hər dəqiqə artırdı. Yolu hər iki tərəfdən uzun bir məsafədə bağlamışdılar. Rəngarəng paltarlar üzərində sarı üzlər dənizini görürdüm. Xoşbəxt, bu kiçik əyləncədən həyəcanlanmış üzlər. Hamısı əmin idi ki, fil öldürüləcək. Onlar mənə fokus göstərməyə hazırlaşan bir göz bağlayıcıya baxırmış kimi baxırdılar. Məni sevmirdilər, amma əlimdə silah varkən onların dəyərli baxışlarına layiq görülmüşdüm. Və qəfil dərk etdim ki, geç tez mən bu fili öldürməliyim. İnsanlar bunu məndən gözləyirdilər və mən bunu etməliydim. Məni irəliyə itəliyən 2000-lik arzunu üzərimə hiss edirdim və bu qaçılmaz idi. Əllərimdə silah dayandığım həmin anda ağ insanın şərqdəki hökmranlığın mənasızlığını, bihüdəliyini ilk dəfə anladım. Budur, mən silahsız, yerli insanlardan ibarət kütlənin qarşısında əli silahlı ağ adam, tamaşanın aparıcı aktyoru kimi görünürdüm. Amma reallıqda səhnənin arxasındakı o sarı üzlərin iradəsi ilə irəli geri itələnən mənasız bir kukla idim. Həmin an dərk etdim ki, ağ insan tirana çevriləndə özünün də azadlığını məhv etmiş olur. Bir növ boş, idarə edilən müqəvvaya bir sahibin şərti fiquruna çevrilir. Çünki onun hökmranlığının əsas şərti bütün həyatını yerlilərdə təsarət yaratmaqla keçirməkdir. Və beləcə, hər böhran anında yerlilərin ondan gözlədiyini etməyə məcburdur. O, bir maska taxır və sonda sifəti həmin maskaya alışır. Filə ateş açmalıydım. Mən silah dalınca adam göndərəndə artıq bu öhdəli öz üzərimə götürmüşdüm. Sahib sahib kimi hərəkət etməlidir. Qəti, əzmkar görünməlidir. Öz fikrində əmin olmalıdır və hər kəsə aydın olan hərəkətlər etməlidir. Əlimdə silah, arxamca adımlayan 2000-lik izdiham və mən zəhirlik göstərərək çəkilib gedirəm. Heç nə etmirəm. Yox, bu qeyri mümkündür. Kütlə mənə güləcəkdir. Mənimsə bütün həyatım şərqdə yaşayan bir ağ insanı həyatı kimi, bir məqsəd uğrunda aparılan mübarizədən ibarət idi. Gülüş hədəfinə çevrilməmək. Amma fili öldürmək istəmirdim. Fillərin malik olduğu ana qayıq kişi ilə ot dəstələrini dizlərinə çırpmasına baxırdım. Mənə elə gəldi ki, ona atəş açmaq cinayət olardı. O yaşında heyvanların öldürülməsindən vicdan əzabı çəkməzdim. Amma heç vaxt fil öldürməmişdim və heç bunu arzulamamışdım da. Nədənsə iri heyvanları öldürmək həmişə pis təsir bağışlayır insana. Bundan əlavə, heyvanın sahibi də nəzərə alınmalı idi. Fil canlı olaraq ən azı bir neçə yüz funt dəyərində idi. Ölü filin isə dəyəri yalnız dişlərin qiyməti qədərdir. Təxminən 5 funt. Lakin dərhal hərəkətə keçməli idim. Biz gəlib çatanda artıq orada olan və təcrübəli görünən bir neçə bir mələyə sarı çevrildim. Filin necə davrandığını soruşdum. Hamısı eyni şeyi söylədi. Onu yalnız buraxdığınızda sizə diqqət yetirmir, amma çox yaxınlaşdığınızda üstünüzü cuma bilər. Nə etməli olduğum mənə bəlli idi. Filə tutalım 25 yardlıq bir məsafəyə gərək yaxınlaşmalı, onun necə davranacağı yoxlamalı idim. Əgər hücum etsəydi, atəş aça bilərdim. Əgər məni hiss etməsəydi, Mahout geri qayıdana qədər onu orada tək başına buraxmaq ən yaxşısı olardı. Amma bilirdim ki, bunlar heç birini etməyəcəm. Zəif atıcı idim. Torpaqdakı yumuşaq palçıq. Hər addımda batmaq olardı. Əgər fil hücum etsəydi və mən onu bura bilməsəydim, şansım asfalt basan maşının altında qalan qurbağanın şansına bərabər olacaqdı. Lakin o halda belə mən öz canım barədə arxamda dayanıb diqqətlə izləyən sarı üzləri düşündüyüm qədər düşünmürdüm. Çünki həmin anda keçirdiyim qorxu hissi sözün adi mənasında olan qorxudan
Yəni bu vəziyyətdə tək olarkən keçirilən qorxu hissindən fərqli idi. Ağ insan yerlilərin qarşısında qorxmamalıdır və o ümumiyyətlə qorxu nədir bilməməlidir. Beynimdəki tək düşüncə ondan ibarət idi ki, əgər nəsə yolunda getməsəydi, o 2000 birmalı məni qovulan, yaxalanan, tapdalanan və təpədəki hindi kimi dərisi soyulan halda görəcəkdi. Və əgər bu baş versəydi, çox güman bəziləri mənə güləcəkdilər. Bu isə baş verməməli idi. Yalnız bir alternativ qalırdı. Patronları silahın sandığına doldurdum və yaxşı nişan almaq üçün yolun üzərinə uzandım. Kütlə sükuta gərq olmuşdu. Saysız hesabsız insan boğazından dərin, sakit, xoşbəxt bir nəfəs çıxırdı bayıra. Sanki teatr pərdəsinin qalxmasını gözləyirdilər səbirsizliklə. Nəhayət ki, yuxarıda əyləncələrini yaşayacaqdılar. Silah üzərində aptek nişangahı olan gözəl bir alman tüfəngi idi. Fil öldürmək üçün bir qulaq deşiyindən o birisinə doğru uzanan xəyalı xətti nişan almaq lazım olduğunu bilmirdim o zamanlar. Buna görə də fil yanaçı dayanmışdı. Onun qulağını nişan almalı idim. Mən isə faktiki olaraq qulağının bir neçə düyüm kənar nişan almışdım. Beyrinin biraz irəlidə olduğunu düşünmüşdüm. Tətiyi çəkdiyimdə nə ateş səsi eşitdim, nə də silahın əks zərbəsini hiss etdim. Hədəfə dəyəndə həmişə belə olur. Amma kütlə tərəfdən dəhşətli bir şadyanalıq hayqırtısı, nəriltisi gəldi. Və həmin anda hətta güllənin gedib hədəfə çatmasına kifayət etməyəcək dərəcədə qısa müddətdə fildə sehirli və dəhşətli bir dəyişiklik baş verdi. O nə hərəkət edirdi, nə də yerə yıxılmışdı. Lakin bədəninin bir hissəsi tam dəyişilmişdi. Qəflətən sustalmış, qırışıb büzüşmüş, inanılmaz dərəcə qozalmış görünməyə başladı. Sanki güllənin qorxunc zərbəsi onu vurub yerə yıxmasa da iflic etmişdi. Nəhayət sanki uzun bir müddət keçmişdi, amma bəlkə də 5 saniyədən çox olmazdı. Fil ölgün halda dizləri üzərinə çöktü. Ağzının su gəlirdi. Üzərinə dəhşətli bir qozalıq çökmüşdü. Elə bil 1000 yaşı vardı. Eyni nöqtə yenidən atəş açdım. İkinci atəşdən də yıxılmadı. Çarəsiz süslük içərisində dizləri üzərində dayanmışdı. Çətinliklə də olsa dik saxlayırdı özünü. Ayaqları təqətdən düşmüş, başı isə aşağı sallanmışdır. Üçüncü dəfə atəş açdım. Bu dəfə atəşi ona kömək etmək üçün atmışdım. Dəhşətli ağrını onu bədən necə silkələdiyi və dizlərindəki son gücü də alıb götürdüyünü açıq-aşkar görünürdü. Amma yıxılarkən sanki bir anlıq da olsa yenidən qalxmaq istəmişdi. Arxa ayaqları çöktüyündə yerindən aşırılan nəhəng qaya kimi dikildi. Xortumunu isə ağac kimi səmaya doğru qaldırdı. Birinci və sonuncu dəfə turba səsi çıxardı. Sonra yerə yıxıldı. Qarnı mənə sarı, sanki uzandığım yeri də titrədən bir gürültü ilə. Ayağa qalxdım. Artıq bir mallar yanımdan ötərək palçığın içi ilə qaçışmağa başlamışdılar. Aydın idi ki, fil daha ayağa qalxmayacaqdı. Amma hələ ölməmişdi. Çox ritmik şəkildə nəfəs alırdı. Uzun sürən və xorulturu bir təngi nəfəslik içərisində idi. Nəhəng qarnının yan tərəfi ağrı içində qalxıb enirdi. Ağzı geniş açılmışdı. Boğazının solğun çəhrayı boşluğunu görə bilirdim. Ölməsini gözlədiyim xeyli müddət, lakin tənəffüsü azalmırdı. Nəhayət sonuncu ki, güllənin də ürəyinin yerləşdiyi ehtimal etdiyim hissəyə doğru atdım. Yoğun qan şırnağı qırmızı məxmər kimi axıb töküldü. Amma hələ də ölməmişdi. Hətta gülələr belə bədənin tərpədə bilmir, işkəncəli tənəffüsü isə kəsilmirdi. Yavaş-yavaş və böyük əzab içərisində ölməkdə idi. Amma məndən uzaqda, elə bir dünyada idi ki, heç bir güllə artıq zərər yetirə bilməzdi ona. Anladım ki, buna bir son verməliyəm. Nəhəng bir heyvanı hərəkət etməyə, hətta ölməyə yetəcək gücü olmadan yıxılıb qalmasını görmək dəhşətli idi. Kiçik silahımı geri gətizdirdim. Filin ürəyinə və boğazına doğru dalbadal atəş açdım. Heç bir təsiri olmadı. Əzablı tənəffüs saat tıqqıltısı kimi aramla davam edirdi. Axırda daha dözə bilmədim və oradan uzaqlaşdım. Sonradan eşitdim ki, filin ölməyi daha yarım saat davam edibmiş. Bir mallarsa hələ mən orada olanda bıçaq və səbətlərini götürüb gəlmişdilər. Deyilənə görə,
Filin cəsədini az qala sümüklərinə qədər parçalayıblarmış. Sonralar filin öldürməsi barədə əlbəttə ki sonsuz söz-söhbət dolaşdı. Filin sahibi qəzəbdən dəli olmuşdu. Amma o sadəcə bir hindli idi və heç nə edə bilməzdi. Həm də mən hüquqi cəhətdən doğru olanı etmişdim. Qudurmuş fil əgər sahibi tərəfinə idarə oluna bilmirsə, eynən qudurmuş köpək kimi öldürməli idi. Avropalılar arasında isə fikirlər haçalanmışdır. Yaşlı insanlar deyirdilər ki, mən haqlıyam. Gənclər isə bir hambalı öldürdüyünə görə fili gülləməyin biyabırçı hadisə olduğunu söylərdilər. Çünki bir fil istənilən murdar hambaldan daha dəyərlidir. Və sonunda, hambalın fil tərəfindən öldürülməyinə sevinəsi oldum. Hüquqi baxımdan bu, mənə fil öldürmək haqqı verirdi. Tez-tez özümdən soruşuram. Bunu yalnız və yalnız axmaq kimi görünməkdən yaxa qurtarmaq üçün etdiyimi kimsə anlamışdı mı görəsən?